Qardaşım, üzr istəyirəm. Məclisdə sağlıq demək, şeir demək gözəllikdir. Mən onların yanında övlad yerindəyəm. Hamısına razıyam, üzr istəyirəm. Qardaşım əskər gedir, sağ gedib salamat gəlsin. Əskərlik fəxrdir, əskərlik şərəfdir. Atanın, ananın qədrini orada bilirsən. Çətinliyi orada bilirsən. Mənim adım Etibardır. Mən əskərlikdə 3 il olmuşam. Amma ilahi verdiyi dərd vətən dərdi olub. Özüm üçün yazıram, şeirlərimdən deyirəm. İcazə versəniz bir dənə şeir deyərdim qardaşın şərəfinə. Qardaşına Allah yolunu uğur eləsin gənə. Estağfurullah. Deyir, həyat bir arzudur, həyat diləkdir. Dar günündə Allah sənə köməkdir. Bir çölə bax, nədir sərin küləkdir. Genə qardaş, dağlar düşüb yadıma. Sənin əmin sənətindən taz alıb, söz danışıb, gecə gündüz uzalıb, qismətə bax, qəriblikdə qocalıb, ötüb gedən çağlar düşüb yadıma. Ay şiir, el obada birikdiyim, təzliyim, gül çiçəyi taxtalıyı vəzdiyim, Soltanlıda, Veysəllidə, Çərəkəndə, Mərzanlıda qarış-qarış gəzdiyim oynaqlar düşüb yadıma. Məndən ötürü kim oğuldu nər gedir? Bir gözündən həyəcandan tər gedir. Qardaş oğlu vətəninə əskər gedir. Mən belə dünyanın nəyindən deyim? Oturmuşuq, kimi məni gördü qardaş, təng eləyir. Bugün sənin xoş günündür, hamı səni ləng eləyir. 2 saatlıq ay taksi şoförü sənə prens zəng eləyir. Mən belə dünyanın nəyindən deyirəm? Bir danışacam, deyir, dinəcəm, bir gün sevinəcəm, bir gün güləcəm. Deyir, yol deyəmi gələm, gələcəm, mən belə dünyanın nəyindən deyim. Hər kiprikdə qaşın tutmaz, sənəti yaddaşın tutmaz. Biz sənin klientin olardıq, sənin bizdən başın tutmaz. Mən belə dünyanın nəyindən deyim. Həyat bir arzudur, həyat diləkdir. Dar günündə Allah sənə köməkdir. Qardaş, incimə qurbanın olum, yanan danışmaq nəyə gərəkdir? Mən belə dünyanın nəyindən deyim. Götür nasaqqal, dost danışı gözlə çəkək, ocaq görək bizan içək. Əskər gedənin sağlığına içək. Mən belə dünyanın nəyindən deyim. O gün olsun dağ gələydi, bizə pindiyi, çörək, yağ gələydi. Gedəydi, xidmət eləyəydi, evinə sağ gələydi. Mən nəyindən deyim. Ay etibar, yenə deyirəm, Allah həmini bütün biz qaçqın deyilik, biz məcbur köçürük. Onun bizim boynumuzda vuruş var, amma dəfələrlə deyirik. Biz məcbur köçürük. Silah altına çıxmışıq. Yerə etibar, min mənə var səsində. Qocalmısan Qarabağ şəkləsində. Əyilib çərəkəmdə qoz qırdığım baş bölgəsində o bağça bağları qaytarın mənə. Niyə bizdən gəndə qaldı Cəbrail? Ya dumanda səndə qaldı Cəbrail, cavanlığım səndə qaldı Cəbrail, cavanlı sağların qaytarın mənə. Dost tanışı öz gözümlə seçdiyim, təmiz ağızdan qurban olum, Hacı Qıramın ocağına and içdiyim, Xan Çınarda baş əyib, düz qoyub, qulaqdan su içdiyim, o sarın bulaqları qaytarın mənə. Hüseyin, etibarım, indi gəlmişəm cana, həsrətdən qocalım, qoy, yana-yana. İndi kəndimizdə bənövşələr kol dibində, yan-yana, gəzmən ocaqları qaytarın mənə. İlahidən bir arzum var, ağlayaydım, güləydim mən. Əlimdə dövlətim olsun, kasıblarla böləydim mən. Kəs qalib Cəbrailə öz kəndimdə öləydim mən. Yaşamazdım onda ürək dağında, oturardım Çərəkənin bağında, dost tanışı gözlərimlə seçərdim, tutaraqdan əlli içərdim. Qardaş, bomba düşərdi Çərəkənə, papıma, aşırı, yaməri, məsini, can diyərləri qonaq çağırardım qapıma, bağçıya bağlıq deyərdim, götürüb sağlıq deyərdim. Nəsə, yenə deyirəm, elli can diyər, olmasın dünyada qəmli fəryadın, maharət olmasın bu dünyada qəmli fəryadın, Qabaq əskər gedir sənin övladın. Sözü xatirə deyir, bax bu ustadın. Hər məclisdə ləzzətim var, dadım var. Gör nə gözəl sənin bir övladın var. Bu dünyada mənim ürəyimə dağ olma. Məndən ötürü duman, çiskin, çağ olma. Qonaq gəldi, qonağın üzünə ağ olma. Hər məclisdə ləzzətim var, dadım var. Gör nə gözəl bir dənə övladım var. Arzum odur, qara günümüz ağ gələ. Bayaq dedim, yanıma sırsıraq gələ, gedə xidmət eləyə, bircə yanıma sağ gələ. Hamı desin, məclisdə ehmadım var, həqiqətən bir kimi övladım var. Qurban olum, bir məni bax, tələsmə, içəssən, var qalır. Bizlər üçün namus, qeyrət ar qalır, qardaş çəkir səsim yadigar qalır. Öz aramızda atanın da istiyadım var. Həsəndən də dedim. Gör ne güzel bir tane evladım var. Həsən, Həsən. Hasan çəkkinən qardaş, çəkkinən. Bizi yan yana, biz bəzəyik vallahi Azərbaycana. Hüseyin istəyirsə, deyim bir dənə meyxana, haydi məşəyə etibar. Bir istidadım var. Həqiqətən gül kimi övladım var. Götürün şeyh zamanlar. Yox, bir dənə özüm istəyirəm. Qafiyen deyək. Bir özümü yandıcınan, yaxçınan, ay Hüseyin, başım üstə şimşək olub çaxçınan, çıx qəsəbədə kanal qırağından baxçınan, hər yanı çəməndir, hər yanı bağdır. Çıx oradan Cəbrailə baxçınan, hər yanı çəməndir, hər yanı bağdır, mənim dərdim Qarabağdır. Orada qaldı baxazım da, toxum da, orada qaldı baxazım da, toxum da, orada qaldı baxvarım da, yoxum da. Bir gün Cəbraili gördüm yuxumda, şimşək çaxdı, yağış yağdı. O yağışı söylədim ki, mənim dərdim Qarabağdır. Bu yağışa söylədim ki, mənim dərdim Qarabağdır. Çoxları deyirlər gülüb etibar, yanan bir çıraqdır, sönüb etibar. Çoxları deyirlər ölüb etibar, ölməyib yaşayır, bax budur sağdır, mənim dərdim Qarabağdır. Etibar dediyin hər zaman deyir, az saqqal məni bağışla. İçib də arağı tapıb deyir, içəndə yazıram qəzəmlə şeir, mənim dastanlarım varaq-varaqdır, şimdi deyir insanı yıxanaraqdır. Neynirəm dünyada şanı şöhrəti? Arayıb tapmadım saf məhəbbəti. Neynirəm dünyada varı dövləti? Bu dünya kefdir, dünya damaqdır. Kim deyir insanı yıxanaraqdır? Araqla danışıb dinəsən gərək, araqla sevinib güləsən gərək. İçəndə qədrin biləsən gərək. Araq imtihandır, araq sınaqdır. Kim deyir insanı yıxanaraqdır? Haşır, yenə deyirəm, məni görüb mənim yoldan keçənlər, dost danışı arayanlar, seçənlər, qardaş, övladın sağlığına içir burada içənlər. Sağ olsun. Hay demə ki, burada haqdır, nahaqdır, kim deyir insanı yıxanaraqdır. Sağ ol. Sağ ol. Hə, nə, sağ ol, sana istəyir bir şey sözlüyə başlamış. Ha. Qardaşım bir gün qazı var, soğuk gözümü belə bir. İki bacana qaynaşıb yan yana, mən biraz yanın nəyindən deyim. Ya bu məzdan da deyirəm, çağırdan Denən deyirəm, meşədən Firəddinə, deyirəm. denən Firəddinə, üzündə gözündə tərdir getdi. Allah tərbiyə verməsin. Ay Firəddin, üzündə gözündə tərdir getdi. Həyat xeyir şərdir getdi. Sigaretin əlində əridi getdi. Mən belə dünyanın nəhindən deyim. Məni görüm, məni biraz yanlayır. Məni görüm, mısmırığın sallayır. Böyün qapını açıb qoymuşam, sən geriyə başını sallayır. Mən belə dünyanın nəyindən deyim. Evet. Başıma dönüb, istəmirəm qəm qədəri yoraq gedək. Kimə tərəf vuraq gedək, yeyib içdiyib qurban olun. Kişi kimi duraq gedək, mən belə dünyanın nəyindən deyim. Yenə deyirəm, yenə deyirəm. Bir kəsə Göz günəm fəryadına, Məharət. dünyanın qohumuna, yadına, oğul sağ-salamat gəlsin ana, ata övladına, mən Amin, belə amin. dünyanın Ağlam canım, nəyindən amin. deyim. Məharət var, başı dərdim matadır, ömrü boyu sədinə çatar. Var. İçməsiydim, ciyəmiz artardı, mən belə dünyanın nəyindən deyim. De. Oturmuşuq, Yan yana. Bir yanda. Mən deyəndə, hamı dinməz deyəndə, öldürəmizdir, Azərə doqquzudur. Hamı bir yandır, mən belə dünyanın nəyindən deyim. Bacana, incimə, kim məni görür, ürəyimə dağ eləyir, ilahiyə qurban olum, qara günümü ağ eləyir. Hacıoğlu baxır bizə, içməyimizə bəlkə də lağ eləyir. Mən belə dünyanın nəyindən deyim. Gəl başıma dönüm, qurban olum, iş qurtarıb yay günah, ay etibar, hər bir işə uy günah. Mənə inanmırsan özünü say günah, mən belə dünyanın nəyindən Əbdüqan deyim. sayma, sayma, Əbdüqan lazım deyil. Mən demirəm, mənim ürək sıxılsın. İstəyirsən, tıx deyirsən, tıxılsın. Onu oraya yığanın əlləri yıxılsın. Öyle mən yığmışam. Sənlik deyil, hörmət edir. Mənim sözüm cənnət idi. Səndən qabaq orada oturan Məmməd idi. Mən belə dünyanın nəyindən deyim. Qardaş, sağ ol. Başıma dön. Yenə deyirəm. Dilini belə. Dilindən bir belə kəsəcəm. Etibar deyil, de. Saxla, saxla. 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 Oradan az. Göstərməzsən. Yox, dedim yox, sən özün yox. Sana diyorum dedi. Deyən, tamam. Ay etibar minməyinə vasitəsində qocalmısan Qarabağ. Hər şey. Demədim. Demirsən. Demədim.